Son zamanlar ən çox rast gəldiyimiz xəstəliklərdən biri də qızılcadır. Qızılca kəskin virus infeksiyasıdır. Bu xəstəliyə müxtəlif yaşlarda yoluxmaq olar. Əsasən 1 yaşından 4-5 yaşına qədər uşaqlarda daha çox rast gəlinir. Əgər ana qızılca xəstəliyi keçiribsə, uşaqlarda ilk 3 ayda anadan keçmiş pasiv immunitet yaranır ki, həmin uşaqlar qızılca xəstəliyi keçirmirlər. Əgər ana qızılca xəstəliyi keçirməyibsə, uşaqlar doğulduğu ilk gündən də qızılca xəstəliyinə yoluxa bilərlər. Qızılca xəstəliyi hava damcı yolu ilə yoluxur. Uşaqlarda yüksək temperatur bədənində səpkilərlə özünü biruzə verir. Digər infeksion xəstəliklərlə müqayisə etdikdə bu xəstəlikdə səpkilər əsasən üz, başın tüklü hissəsində, boyun nahiyəsində başlayır. Üz və başda boyunda olan səpkilər bir-birilə birləşirlər. Dəri ödəmli olur, üzdə şişkinlik yaranır. 4 gündən sonra səpkilər solmağa başlayırlar. Bu xəstəliyin ağırlaşması kimi uşaqlar pnevmoniya, hətta meningit də keçirdə bilərlər ki, həmin xəstəliyin peyvəndi olmağa tövsiyə olunur. Bu xəstəliyin əsas əlamətləri üzdə, ağzın silikli qişasında, başın tükülü hissəsində, boyunda olan səpkilərlə özünü büruzə verir. Digər infeksion xəstəliklərlə müqayisə etdikdə, qızılca zamanı boyunda və üz nahiyəsində olan səpkilər birləşir. Üz ödəmli olur və şişkinlik əmələ gəlir. Qızılca xəstəliyin müalicəsi yoxdur. Simptomatik olaraq temperatur yüksələrsə temperatur sağlayıcılardan istifadə olunur, antihistaminlərdən istifadə olunur. Əgər müalicə olunmazsa, müdaxilə olunmazsa uşaqlarda pnevmoniya, hətta meningit xəstəliyinə gətirib çıxara bilər.